Kəlbəcərdə vəzifə xidmətlərini yerinə yetirən media işçilərinin və eləcə də digər mülki şəxslərin minaya düşərək həlak olmasını ictimaiyyət nümayəndələri, millət vəkilləri, tanınmış jurnalistlər Ermənistanın növbəti təxribatı adlandırdılar və bunu kəskin şəkildə qınadılar. Azərbaycan jurnalistlərinin və mülki şəxslərin qətli Ermənistan faşizminin əsl üzünün göstərilməsidir. Nəzərə almaq lazımdır ki, Azərbaycan Respublikası uzun müddətdir ki, minalanmış ərazilərin xəritələrinin və sxemlərinin verməsini tələb edir. Və çox təəssüf ki, münaqişə hətta bitdikdən sonra da erməni minaları yenə də mülki əhalini, hərbiçiləri, jurnalistləri qətlə yetirir. Münaqişə bitəndən sonra bu günə qədər 100-dən çox mülki şəxsin qətlə yetirilməsi, onlara xəsarət yetirilməsi, baxmayaraq ki, 100 min kvadrat metrdən çox ərazidə 35 mindən artıq minalar təmizlənib, yenə də erməni minaları Azərbaycan əhalisi üçün, mülki əhali üçün böyük təhlükə kəsb edir. Biz çox təəssüf edirik ki, hələ də dünya buna çox belə suskunluqla yanaşır. Biz dəfələrlə həm müharibədən əvvəlki atəşkəs dövründə də görürük ki, nə qədər insanlarımız minaya düşür və yaxud mütəxəssislərin öldürülür. Müharibə dövründə, ondan sonra ki, post-müharibə dövründə artıq demək olar ki, bu vandallar bütün əraziləri minalayıblar və beynəlxalq hüququn bütün normalarını pozurlar. Dəfələrlə ölkə rəhbərliyi də, digər müvafiq orqanlar da dünya birliyinə müraciət edir ki, xəritələrin verilməsi təmin olunmalıdır. Bunun özü beynəlxalq hüququn ədalətin pozulmasıdır və hələ də çox təəssüf ki, biz o xəritələri ala bilmirik və belə günahsız insanlar qurban olurlar, şəhid olurlar. Əlbəttə ki, bu çox gözlənilməz bir haldır, amma siz bilirsiniz, Azərbaycan dövlətinin bu ilə bağlı mövqeyini və düşünürük ki, inşallah bu ilə bağlı lazımı olan reaksiyalar olacaq və lazımı qurumlar bu ilə bağlı sözlərini deyəcək. Ağdamda da, Zəngilanda da, Fizulidə də, Cəbrayildə də, hər yerdə o dərəcədə dağıntılar var ki, bu yaramazlar, bu vəhşilər demək olar ki, bizim bütün demək milli mədəni abidələrimizi, biz Azərbaycana aid olan hər şeyi darmadan eləmişdirlər. Ona görə də belə qərarı gəldi ki, işğaldan sonra bu vəziyyəti biz dünyaya çəkib göstərməliyik. Demək olar ki, müharibə gün qutarandan indiyə qədər, Məhərrəm İbrahimovun böyük fədəkarlığı sayəsində 3 nəfər bütün kəndləri, işğal olunmuş bütün kəndləri, rayonları yox, bütün kəndləri el-elə, küçə-küçə, ev-ev gəzirlər, qeydiyyatını aparırlar, çəkirirlər, həm foto çəkilir, həm bunların dəyib çoxda aparılır. Ona görə də böyük bir arxiv yaratdıq. İndi demək olar ki, o bütün rayonların hamısını qutarıb, demək növbəti Kəlbəcərdiydi, indi demək olar ki, yekunlaşırdı. Allah rəhmət eləsin, o canını da, qanını da bu yolda verdi. Bilirsiniz, Azərbaycan dövləti və xalqı uzun illərdir ki, ermənilərin terror təxribat hərəkətlərinin qurbanı olub. 90-cı illərin əvvəllərində, 1-ci Qarabağ müharibəsi dövründə Azərbaycan xalqı soyqırımlara məruz qalıb. İşğal dövründə biz bu faşist, terrorçu siyasətin acı nəticələrini görmüşük. Ondan sonraki dövrdə, 44 günlük vətən müharibəsi dövründə də biz bu terrorçu hərəkətlərin, deyək ki, qurbanına çevrildik. Dinc yaşayış məntəqələrimizi ermənilər artilleriyadan atəşə tutdular. Yəni, bütün bu faktlar sadalmaqla bitmir. Bugün də biz ermənilərin bu işğalçılığının, bu terrorçuluğunun acı nəticələri ilə qarşı-qarşıyıq. Siz təsəvvür edin, kapitulyasiya haqqından sonra, yəni üstərəfli bəyanatdan sonra Ermənistan-Azərbaycan tərəfinə minalanmış ərazilərin xəritələrini verməliyik. Amma biz nə gördük? Onlar bu xəritələri verməyə əvəzinə bu hərəkətləri, cinayətkar əməlləri, hərbi cinayətlərini davam elətdirirlər. Və bu, ondan sonraki dövrdə də bu etdikləri cinayətlərin cavabını verəcəklər. Çox maraqlı bir məsələdir ki, şəhidlər ölmür onsuz zaten. Amma bu insanlar həlak olmaqları ilə məhz o ərazilərdə ki, minaların bastırılması, xəritənin əldə edilməməsi, bu məsələni bizim dəfələrlə bu mübahisələr gedir beynəlxalq səviyyədə. Elə ki, şəhid olmaqları ilə məhz həmin ərazilərdə, orada bir daha bunun beynəlxalq çatdırılmasına, canlarını fəda eləyərək bir daha bunu çatdırmış oldular. Bilirsiniz, Ermənistanın xisləti bizim hər birimizə bəllidir. Əlbəttə ki, bugünkü olan hadisə mediamız üçün böyük itkidir. Yəni, bu deməkdir ki, mənfur düşmənlərlə mübarizəmiz davam edir.
Düzdür, müharibə bitsə də minalanmış ərazilərlə onlar müharibəni həm də davam etdirmiş olur. Mediamızın başı sağ olsun. Qeyd edək ki, Azərbaycan televiziyasının operatoru Siraj Abuşov, Azərtac Xəbər Agentliyinin müxbiri Məhərrəm İbrahimov və rayon icra hakimiyyətinin başçısının Susuzluq Kənd İnzibati Ərazi Dairəsi üzrə nümayəndəsinin mavini Arif Əliyev xidməti vəzifələrinin icrası ilə bağlı işğaldan azad edilmiş Kəlbəcər rayonunda olarkən minaya düşərək həlak olublar. Digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri almaqla xəstəxanaya yerləşdirilib.